Ruhani bildirib ki, bugün qeyd edilən səylər nəticəsində Suriya daxili qüvvələr arasında konstruktiv dialoq üçün zəmin yaradılıb. Onun sözlərinə görə, Suriyada terrorizmlə mübarizənin ən effektiv yolu Dəməşqdəki qanuni hökumətlə əməkdaşlıq etməkdir. Həmçinin hər üç ölkə Suriyada terrorçuluğa qarşı mübarizədə əlavə addımlar atmalıdır. Həmçinin Ruhani qeyd edib ki, terror problemi həll edildikdən sonra Suriyanın yeni anayasası qəbul olunmalı, seçkilər keçirilməli, didərgin düşmüş əhali yurd yuvalarına qaytarılmalıdır. Rusiya prezidenti Vladimir Putin isə deyib ki, Suriyanın İdlib əyalətində terrorçular müxtəlif təxribatlar hazırlayıb törədir. Onun sözlərinə görə, ən təhlükəli məqam təxribatlarda kimyəvi silahlardan da istifadə olunmasıdır. Putin bildirib ki, hazırda ölkə ərazisinin 95% terrorçulardan təmizlənib. 15 minədək sakin yurd yuvasına dönüb. Rusiya prezidenti davamlı humanitar tədbirlərlə Suriyalıların evlərinə qaytarılmasının tərəfdarı olduğunu vurğulayıb. Suriya probleminə dair daha əvvəl keçirilmiş iki zirvə görüşünün qərarları uğurla həyata keçirilir. Ölkədəki vəziyyətin sabitləşməsi istiqamətində xeyli irəliləyiş var, deyə Putin vurğulayıb. Boşa çıxarmayacağımıza inanıyorum. Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan isə bildirib ki, Türkiyə daha Suriyadan qaçqınlar qəbul etməyə qadir deyil. O həmçinin vurğulayıb ki, Suriya ordusunun İdlibdə əməliyyatlar keçirməsi humanitar fəlakətə səbəb ola bilər. Suriyanın İdlib vilayətindəki vəziyyət risk nöqtəsinə gəlib çatıb. Bu region Türkiyənin təhlükəsizliyi üçün vacibdir. Türkiyə, Rusiya və İran prezidentlərinin növbəti samiti Rusiyada keçiriləcək. Bu barədə samitdə qəbul edilən 12 maddəli bəyannamədə vurğulanıb. Sənəddə Suriya müstəqilliyə, ərazi bütövlüyü, birliyi və torpaq bütövlüyünün qorunmasına bütün dövlətlərin hörmətlə yanaşmasının vacibliyi qeyd edilib.